Nizamsız sayılan Dədə Ələsgər sözü ilə elə bir xəzinə qoyub gedib ki, bu günləri onu həm sələflərinin, həm də xələflərinin ən ali zirvəsi hesab etmək olar. Mən Aşıq Ələsgərin, Şamil nəvəsi Şamil Ələsgərin kitabını oxumuşam və ondan aldığım məlumatlara görə Aşıq Ələsgərin bugünə qədər, ta 1929-cu ildən bu qədərə qədər nəşr olunan Aşıq Ələsgərin 242 şeiri gəlib bizə çatmışdır. Və təbii ki, bu 242 şeir içərisində müxtəlif formalar vardır ki, qoşması, yəralisi, tərinisi və bir başqa sıra şeirləri. Və bir faktorda qeyd olunur, Mübariz müəllim Zülfiyyə xanım, bunu bilmirəm nə dərəcədə düzgündür. Aşıq poeziyasında dodaq dəyməz şeiri, eyni zamanda dodaq dəyməz tərzisi məhz Aşıq Ələsgər yaratmışdır ki, bayaq Mübariz müəllim, elə siz bir bəhtə söylədiniz, həmin dodaq dəyməz tərzisindən birini. Qısaca olaraq ondan elə mən də təkrar edeyim və orada fikrimi bir daha çatdırım Aşıq Ələsgərin şeirdə mədəniyyətini. El yerdi yalqız qaldın səhrada, çək əstərin, çal çatığın, çata çat. Hərcaylar səni saldı İraqa, həsrət əlin yar əlinə çatacaq. Orada Mübariz müəllim, Zülfiyyə xanım, əstərin sözü bizim fars sözüdür. Bizim dilə tərcümədə qatır mənasında. Bəli, bəli, bəli. Qatır sözdə dodaq dəyməzdi. Eyni zamanda iki hecalıdır. Yəni, qatır sözündə Aşıq Ələsgər işlətsəydi, heç bir fərq dəyişmirdi. Sadəcə olaraq Aşıq Ələsgər gözəl bir şeiri çobut elətməmək üçün, eyni zamanda bir mədəniyyət yaratmaq mənasında orada o əsər sözünü işlədi. Bu mənada bu Aşıq Ələsgərin böyüklüyüdür. Müəyyən təzadlı fikirlər yaranır Aşıq Ələsgərin o yazıları ilə, əsərləri ilə bağlı. Və məqamdır ki, indiki vaxtda Aşıq Ələsgərin əsərləri yenidən işlənə, yenidən tədqiq olunan və dəqiq xalqa haqda, dəqiq belə dəqiq xalqa. Çok sağ olun. Teşekkür olsun.